Azərbaycan ordusunun Qarabağdakı antiterror əməliyyatından yeni görüntülər yayılıb. İndi həmin görüntüləri təqdim edirik. Ermənistanın bəzi sosial media hesablarında güya Xankəndi şəhərinin silahlı qüvvələrimiz tərəfindən qrad yayılım atəşli reaktiv sistemindən atəşə tutulması barədə yayılan məlumatlar tamamilə yalandır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Yayılan bütün məlumatı qəti surətdə təqzib edirik. Sentyabrın 19-unda Azərbaycanın Qarabağ bölgəsində cinayətkar birlik halında qanunsuz yaradılmış Ermənistan Silahlı Qüvvələrinin birləşmələri tərəfindən Ağdam rayonunun iri çaplı silahlardan, o cümlədən min atanlardan atəşə tutularaq törədilən terror hücumu nəticəsində ərazidə bərpa quruculuq işləri aparan şirkətlərdən birinin ekskavator operatoru 1992-ci il təvəllüdlü mülkü şəxs Həsənov Mehman Fikrət oğluna çoxsaylı qəlpə xəsarətləri yetirməklə qəsdən öldürülməsinə cəhd edilib. Faktla bağlı Baş Prokurorluq tərəfindən Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırki şəraitdə prokurorluq əməkdaşları tərəfindən mümkün olan istintaq hərəkətləri aparılır.